Sen gittin ele bir dünya boşaldı. Yazda köçüp gitti yeri boşaldı. Sen gittin ele bir dünya boşaldı. Onun ancak bir arzusu vardı, Ağdam'a gitmeyi. Ayrı bir arzusu yok idi onun. Ancak Ağdam'a gitmek istiyordu. Boşaldı. Qədir Ağdam'a getmək arzusu ilə getdi. Qədir Ağdam'a getdi. Qədir Rüstəmovun səsi təkcə Qarabağın deyil, Azərbaycanın vizit kartlarından biri idi. Azərbaycan Qədirin simasında dəyərli rəmzlərindən birini itirdi. Necə ki, bizim Qədir Rüstəmov kimi, yəni belə nəhəng müğənnilərimiz, sənətkarlarımız var, heç zaman heç kim sübut eləyə bilməyəcək ki, Qarabağ Azərbaycandan başqa hansısa bir məmləkətə, hansısa bir xalqa mənsubdur, Azərbaycanlardan başqa. Qarabağ Xanəndəlik Məktəbinin tanınmış nümayəndələrindən olan Qədir Rüstəmov dekabrın 14-də səhər saatlarında dünyasını dəyişdi. Ağır xəstəlikdən sonra 76 yaşında vəfat edən sənətkar özündən sonra böyük bir boşluq yaratdı. Qədir Rüstəmovun beynində şiş aşkarlanmışdı. O bir neçə ay Türkiyədə müalicə olundu. Xalq artisti oktyabrın 19-undan komada idi. Müalicəyə getdi, dövlət səviyyəsində göndərdilər. Adama yarım milyona qədər pul xərclədilər. Dövlət səviyyəsində getmiş bir, getdi yazıq müalicə olunsun. Nə bilim, iş belə gətirdi ki, yazıq sağ getdi, sağ qayıtmadı. Qədir Rüstəmovla vida mərasimi Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında təşkil olunmuşdu. Dahi bəstəkarın əsasını qoyduğu bu ali musiqi ocağından da son mənzilə yola salındı. Qədir Rüstəmov həm də sənətkar kimi, həm də xarakterçə fərqli və arışınalı insan idi. O saatlarla oxuya da bilərdi, konsertin ortasında ifasını saxlayıb səhnədən çıxa da bilərdi. Gərək Qədiri başa düşəydi. Qədiri başa düşmək üçün Süleyman olmalı idi. Mən onu çox yaxşı başa düşürdüm. Deyirdilər ki, bəzən, əşi, bu dəlidir. Bir. Xeyr, bu dəlidir, sən nəyə belə gözəl oxuyurdu? Nəyə belə gözəl qəzəllər seçirdi? Nətər sonra bülbüllər yaradı, nətər olmaz olmazlar adam. Nətər hər oxuduğu bal kimi belə bir adama irad tuturdular. O irad o cəmatın özündə idi. Qədiri başa düşmək üçün gərək Qədir psixologiyasının başa düşüyüdü. Qədir oraydı. Azərbaycan Dövlət Musiqi Məktəbində Ustad Xanəndə Hacıbaba Hüseynovdan muğam dərsləri almışdı. Sonradan isə Ağdamda təhsilini davam etdirmişdi. Məlahətli səsi və özünə məxsus ifa tərzi ilə xalqın rəğbətini qazanan Qədir Rüstəmov əvəzsiz bir xanəndə kimi məşhurlaşdı və örnək olacaq bir məktəb yaratdı. Qədir bizim aramızda yoxdur. Dünyasın dəyişdi, amma bir tərəfdən də təsəlli tapırıq ki, Qədirin oxuduqları bu əsərlər səsləndikcə Qədir həməcə bizlə olacaq. Səsləndikcə elə bir Qədir harasa gedib gələcək. Qədir yəni ürəkdən silinən xanəndələrdən deyil. Qədir həməcə yaşayacaq. Nə qədər onun səsi var, yaşayacaq, nə qədər xalqımız var, o yaşayacaqdır. Onu son mənzilə, ən sağlam dünyaya, ruhlar aləminə onu ötürürük. Bu ruhlar aləmində onun ruhu qədər gözəl ruhlu insanların sayı az olacaq. Orada o həmin ruhlarla bu birləşəcək. Orada da öz elinə, obasına, doğma Qarabağına dua edər ki, ilahi pərvərdigara, gözəl Qarabağımı bəlalardan tez qutar. O səsi ilə bunu demək istəyirdi. Onun vuruşmağa canı yox, bir şey yox. Onun silahı ən böyük əzəmətli silahı səsi idi. İllər keçəcək, biz kimi etdiyimiz sonra istəyəcək. Həqiqətən Qədir Rüstəmovun sənəti çox, çox mükəmməl, çox möhtəşəm, çox qeyri-adi. Qeyri-adi də insan idi. Həm heç kimdən bir işi yox idi, heç kimin sözünü danışan insan da öldü. Millətinə bağlı, yurduna bağlı bir insan idi. Bilirsiniz, həm də Qarabağın istiliyinə getdi o. Onu bir çox böyük bir arzusu vardı ki, Qarabağı görsün. Çox təəssüf ki, ona qismət olmadı. Yəni, Qarabağın istiliyinə getdi. Həmişə səmimi, sadəliyi qədər böyük bir
şəxsiyyət idi və onun özünə məxsus oxu üslubu hamının qulaqlarındadır. İndiyə qədər də cavanlardan da onu görürsünüz, təqlid edənlər, yəni yamsılayanlar var. Amma Qədir Rüstəmov bir dənə idi, elə də bizim yaddaşımızda ölməzdi. Elə sənət həmişə yaşayır və musiqi sevərlərin ürəyində olacaqdır. Onun sənət dünyasına ümumiyyətlə çox çətin idi başvurma. Yəni, mən onu dəfələrlə qeyd eləmişəm ki, elə sənətkarlar var ki, Qədir müəllimin o boğaz çalarları var da, zəngülələrdir. Onu heç kimə məxsus deyil, təkcə elə Qədir müəllimin özünə məxsus olduğuna görə elə əvəzsiz sənətkardır. Yüksək teksturalı səsə malik olan Qədir Rüstəmov bütün registrlərdə səs keyfiyyətini nümayiş etdirməyi bacarırdı. Oxuduğu muğamlarda uzun və coşğun zəngülələr vurması ilə fərqlənirdi. Qədir Rüstəmovun ifasında səslənən rast, cəhargah kimi muğam dəstgahları Azərbaycan mədəniyyətinin qızıl fonduna daxil edilib. İşğal altında olan Qarabağ torpağının həsrəti ilə ifa etdiyi Sona Bülbüllər mahnısı xüsusilə sevilir. Mən Qədirlə orta məktəbə bir qutarmışam. Yəni, biz 1954-55-ci dərs ilində Ağdam şəhəri bir nömrəli oğlan orta məktəbini bitirmişik. Onda oğlanlarla qızlar bir yerdə oxumurdular, ayrı-ayrı oxuyurdular. Sonra o illərdən sonra oğlanlarla qızları birləşdirdilər. Birdən bizim məktəb elə məktəbdir ki, mərkəz məktəbdir. Biz kətlərə gedərdik pambıq yığmağa və uşaqlarımızın çoxu oxuyardı pambıqda. Gecələr oxuyardılar, Qədir də oxuyurdu. Yəni Ağdamda oxumaq adi bir hal idi. Amma Qədir Ağdamda musiqi məktəbində oxudu, gəldi Bakıda oxudu. 1962-ci ildə məşhur tarzən xalq artisti Əhsən Dadaşovun rəhbərliyi ilə gəldi, ilk dəfə Azərbaycanda Sona Bülbülləri oxudu və hamı heyrətə düşdü ki, gör Qədir Rüstəmov nə böyük ecazkar səsə malikdir. Onun ifası neçə-neçə nəsillərin musiqi zövqünü, vətən sevgisini amarlamışdı. Hər dəfə onun səsi gələndə yüz minlərlə Qarabağlı köçkün evinə, el obasına gedib qayıdırdı. Qədir Rüstəmovun ölümü tək bir insanın ölümü deyil. Mən deyərdim ki, bir sənətkarın ölümü deyil. Qədir Rüstəmov yeriyən Qarabağ idi, yeriyən Ağdam idi. Son dünənki, bugünkü mətbuat yazılarında bir çox maraqlı başlıqlar var. Məni təsirli başlıqların biri bu idi ki, Ağdamı bir də itirdik. Qədir öz mövcudluğu ilə, öz səsi ilə Qarabağı simvolizə edən bir insan, sənətkar idi. O baxımdan onun itkisi xüsusilə bizim üçün çox ağırdı. Belə bir itkiyə qatlanmaq üçün Tanrı hamımıza səbir və güc versin. Elə bir güc versin ki, Qədir Rüstəmov kimi sənətkarı yenidən qazanmaq üçün, onu yetişdirmək üçün vətən olan Qarabağı geri ala bilək. Ay, saçısın!